Rusiya-Ukrayna müharibəsi başlayanda elə ən tez Rus ordusunun əlinə keçən şəhərlərdən biri Xerson oldu. İndi isə şəhərlər deyirlər ki, Rus ordusu Xersonda tələyə düşüb. Söhbət nədən gedir? Ukraynanın ən böyük çaylarından olan Dnepr çayı bu Xerson vilayətini iki hissəyə bölür. Sol və sağ hissəsinə. Və Rus qoşunları əvvəlcə Dnepr çayının sol hissəsində deməli, şəhərləri, yerləri, əraziləri zəbt eləmişlər, işğal eləmişlər. Ondan sonra artıq Dnepr çayının üzərindən, orada bir neçə körpülər var. Ən böyük körpü də Antonov körpüsüdür. O körpüdən də keçərək artıq Dnepr çayının sağ hissəsində başladılar özləri üçün mühəm bir plazdarm yaratmağa. Və burada Ukrayna ordusu çox ağılı hərəkət elədi və Ruslar üçün gözlənilməz hərəkət elədi. Ukrayna ordusu əvvəldən müqavimət göstərmədiyi üçün Rus qoşunları həmin körpülərlə Dnepr çayını aşsınlar və Xerson vilayətinin sağ hissəsinə keçsinlər. Amma qoşunların təqribən yarısı o tərəfə keçəndən sonra Ukrayna artilleriyası həmin körpüləri darmadağın etdi və çayı aşan hərbi hissələrin artıq arxa cəbhənin rabitələri kəsildi. Təsəvvür edirsiniz mi? Həmin o hərbi hissələrə hər gün silah-susat gəlməlidir, yanacaq gəlməlidir, hərbi texnika dəyişməlidir, vaxt aşırı şəxsi heyətlər rotasiyayla dəyişməlidir. Ancaq 6 ay vaxt gedir və Ukrayna ordusu demək olar ki, hər gün orada müvəqqəti körpüləri də, o üzən körpülər deyirlər ona, panton körpülər, onları da quranda onları darmadağın edir, imkan vermir ki, bax bu qoşun hissələrinə hansısa bir yardım gəlsin. Və belə çıxır ki, sağ tərəfdə qalan bu ordu hissələri üç tərəfdən sanki Ukrayna ordusu tərəfindən zərbələrə məruz qalırlar, arxada isə Dnepr çayıdır. Və heç bir əlaqə yoxdur, arxa cəbhəylə heç bir köməklik də yoxdur. Ona görə də günü-gündən, həftələrlə, aylarla, da yarım ildən çoxdur belə bir vəziyyət davam edir. Həmin qoşun hissələri demək olar ki, xeyli insan itiriblər, texnika itiriblər, onların döyüş qabiliyyəti çox aşağı düşüb və Rus rəhbərliyi bilmir onlara nə cür yardım etsin, nə cür onları bu vəziyyətdən çıxarsın. Və ona görə də indi Rusiyanın hərbi komandalığı çox çətin bir vəziyyətdədir və çətin sual qarşısındadır. Bu vəziyyətdən nə cür çıxmaq olar? Bunun iki yolu var. Ya mübarizəni davam edirsən və gecə tezi Ukrayna ordusu bu zəiflənmiş hərbi hissələrə qarşı bir əməliyyat keçirib, onların hamısını darmadağın edir, məhv edir, ya da ki, könüllü olaraq həmin qoşunları xilas etmək üçün geri çəkmək, Dnepr çayının sol tərəfinə qaytarmaq üçün onların heç olmasa bir qismini xilas etmək imkan olsun. Və son günlərdə Rusiyanın hərbi komandanlığının verdiyi bəyanatlar da onu göstərir ki, Rusiya tərəfi ikinci qərarı qəbul etməyə məcburdur. Onlar addım-addım bu Xerson vilayətinin böyük bir hissəsindən öz qoşunlarını başlayırlar geri çəkməyə. Ukraynada hərbi əməliyyatlara rəhbər təyin eləmiş general Sergey Suravikin bu haqda iş müsahibəsində açıq dedi və bəyan etdi ki, bizi ağır qərarlar gözləyir.